Pangolin. Bəzən pullu qarışqa yeyənlər kimi tanınan pangolinlər Polidota dəstəsinin məməliləridir. Qədim Yunan dilində tərəziyə bürünmüş deməkdir. İndiyə qədər mövcud olan Menidi ailəsinin 3 cinsi var: Menis, Padagins və Smatsia. Menis Asiyada rast gəlinən 4 növdən, Padagins və Smatsia isə hər biri 2 növdən ibarətdir. Bunların hamısı Saharadan Cənub-Qərbi Afrikada tapılır. Bu növlərin ölçüləri 30 ilə 100 sm arasında dəyişir. Bir sıra nəsli kəsilmiş pangolin növləri də məlumdur. Pangolinlərin dərisini örtən, material baxımından əl və ayaq dırnaqlarına bənzər iri, qoruyucu keratin pulcuqları var. Onlar bu xüsusiyyəti ilə tanınan yeganə məməlilərdir. Növlərdən asılı olaraq içi boş ağaclarda və ya çuxurlarda yaşayırlar. Və onların pəhrizi əsasən uzun dilləri ilə tutduqları qarışqa və termitlərdən ibarətdir. Onlar tənha yaşamağa meyillidirlər. Yalnız cütləşmək və təxminən 2 il böyüdükləri 1-3 nəsildən ibarət bir nəsil yetişdirmək üçün görüşürlər. Pangolinlər brakonyerlik və təbii yaşayış yerlərinin şiddətli şəkildə qırılması ilə təhdid edilir və onlar dünyada ən çox insan alverinə məruz qalan məməlilərdir. (2020-ci ilin yanvar ayına olan məlumata görə qorunma statusu təhlükə altında olan 8 növ pangolin var. Bunlardan 3-ü kritik təhlükə altındadır. 3-ü nəsli kəsilməkdə, ikisi isə təhlükə altındadır. Pangolinlər Beynəlxalq Təbiəti Mühafizə İttifaqı tərəfindən qorunur. Pangolinin fiziki görünüşü yeni doğulmuş pangolinlərdə yumşaq olan, lakin heyvan yetkinləşdikcə sərtləşən iri, bərkimiş, üst-üstə düşən boşqab kimi pulcuqlarla qeyd olunur. Onlar keratindən, insan dırnaqlarının və tetrapod caynaqlarının düzəldildiyi eyni materialdan hazırlanır. Struktur və tərkibcə sürünənlərin pulcuqlarından çox fərqlidir. Pangolinin miqyaslı bədəni görünüşcə şam qozasına bənzəyir. O, təhdid edildiyi zaman zireh rolunu oynayan, üst-üstə düşən pulcuqları ilə topa çevrilə bilir. Eyni zamanda üzünü quyruğunun altına sıxaraq qoruyur. Tərəzi kəskindir. Əlavə olaraq yırtıcılardan müdafiə edir. Pangolinlər anus yaxınlığındakı bezlərdən skunk spreyinə bənzər zərərli qoxulu kimyəvi maddə buraxa bilər. Onların iti pəncələri olan qısa ayaqları var. Onları qarışqa və termit təpələrinə dırmaşmaq və qazmaq üçün istifadə edirlər. Pangolinlərin dilləri son dərəcə uzundur. Nəhəng qarışqa yeyən və boru dodaqlı nektar yarasasının dilləri kimi dilin kökü də sinə sümüyünə bağlanmır. Döş sümüyü ilə nəfəs borusu arasında döş qəfəsindədir. Böyük pangolinlər dillərini 40 sm-ə qədər uzada bilirlər. Diametri isə cəmi 0,5 sm olur. Pangolinlərin əksəriyyəti gecə heyvanlarıdır. Həşərat tapmaq üçün yaxşı inkişaf etmiş qoxu duyğularından istifadə edirlər. Uzun quyruqlu pangolin gündüzləri də aktivdir. Digər pangolin növləri isə günün çox hissəsini topa bükülmüş şəkildə yuxuda keçirir.
Ağac panqolinləri boş ağaclarda yaşayır. Yerdə yaşayan növlər isə 3,5 metr dərinliyə qədər tunellər qazırlar. Bəzi panqolinlər ön pəncələrini ayaq yastığının altında əyilmiş halda gəzirlər. Baxmayaraq ki, bütün ayaq yastığını arxa ətraflarda istifadə edirlər. Bundan əlavə, bəziləri müəyyən davranışlar üçün iki ayaqlı bir duruş nümayiş etdirir və iki ayaqlı bir neçə addım ata bilər. Panqolinlər də yaxşı üzgüçüdürlər. Panqolinlər həşərat yeyəndir. Onların pəhrizinin çoxu müxtəlif növ qarışqa və termitlərdən ibarətdir. Və digər həşəratlar, xüsusilə sürfələr ilə tamamlana bilər. Onlar bir qədər xüsusidirlər və bir çox növ onlar üçün mövcud olsa belə, yalnız bir və ya iki növ həşərat istehlak edirlər. Bir panqolin gündə 140-200 qram həşərat istehlak edə bilər. Panqolinlər təbii yaşayış yerlərində termit populyasiyalarının mühüm tənzimləyicisidir. Panqolinlərin görmə qabiliyyəti çox zəifdir. Onların dişləri yoxdur. Onlar qoxuya və eşitməyə çox güvənirlər. Qarışqaları və termitləri yeməyə kömək edəcək başqa fiziki xüsusiyyətlərə də malikdirlər. Onların skelet quruluşu möhkəmdir və termit kurqanlarını parçalamaq üçün istifadə edilən güclü ön ayaqları var. Onlar güclü ön pəncələrindən həşərat tapmaq üçün ağacları, torpağı və bitki örtüyünü qazmaq üçün istifadə edir. Daha sonra həşərat tunellərinin içini araşdırmaq və ovlarını almaq üçün uzun dillərindən istifadə etməyə davam edirlər. Onların dilinin və mədəsinin quruluşu böcəkləri əldə etmək və həzm etməkdə panqolinlərə kömək etmək üçün açardır. Tüpürcəkləri yapışqanlıdır. Qarışqaların və termitlərin həşərat tunelləri ilə ov edərkən uzun dillərinə yapışmasına səbəb olur. Dişləri olmayan panqolinlər çiynəmək qabiliyyətindən məhrumdular. Lakin yemək axtararkən qarışqaları üyütmək üçün mədələrində toplanan kiçik daşları qəbul edirlər. Onların mədəsinin bu hissəsi mədəcik adlanır və o, həm də keratinli tikanlarla örtülüdür. Bu tikanlar panqolinin ovunun üyüdülməsinə və həzm olunmasına daha çox kömək edir. Ağac panqolinləri kimi bəzi növlər ağac budaqlarından asmaq və gövdənin qabığını soymaq üçün güclü, qavrama quyruqlarından istifadə edərək içindəki həşərat yuvalarını açır. Panqolinlər təkdilər və yalnız cütləşmək üçün görüşürlər. Erkəklər dişilərdən daha böyükdür. Çəkisi 40%-ə qədərdir. Cütləşmə mövsümü müəyyən edilməsə də, onlar adətən ildə bir dəfə, adətən yay və payız aylarında cütləşirlər. Dişiləri axtaran erkəklər əvəzinə erkəklər yerlərini sidik və ya nəcislə qeyd edirlər və dişilər onları tapırlar. Əgər dişi üzərində rəqabət yaransa, erkəklər onunla cütləşmək imkanı uğrunda mübarizə aparmaq üçün quyruqlarından gürs kimi istifadə edirlər. Hamiləlik dövrləri növlərə görə fərqlənir. Təxminən 70 ilə 140 gün arasında dəyişir. Afrika panqolin dişiləri adətən bir dəfə nəsil verir. Lakin Asiya növləri birdən 3-ə qədər nəsil verə bilər. Yeni doğulmuş balanın çəkisi 80-450 qramdır. Orta uzunluğu isə 150 mm təşkil edir. Yeni doğulmuş balada
Tərəzi yumşaq və ağ rəngdədir. Bir neçə gündən sonra onlar yetkin bir panqolininkine bənzəmək üçün sərtləşir və qaralırlar. Həssas mərhələdə ana öz balası ilə birlikdə yuvada qalır. Ona qulluq edir və təhlükə hiss edərsə bədənini ona sarır. Balacalar ananın quyruğundan yapışırlar. Baxmayaraq ki, yuva quran növlərdə həyatın ilk 2-4 həftəsində yuvada qalırlar. Bir ayda onlar ilk növbədə ananın belinə minərək yuvanı tərk edirlər. Süddən kəsilmə təxminən 3 aylıq yaşda baş verir. O zaman ki, balalar süd yeməkdən əlavə həşərat da yeməyə başlayırlar. 2 yaşında bala cinsi yetkin olur və ana tərəfindən tərk edilir.